Abi, siz kimi uşaq yerinə qoyursunuz? 200 nəfər adamdan deyir, 5 nəfər zibil pulu verdi, 195 nəfər vermədi, ona görə o zibil orada qalmalıdır. Bəs dövlətin icra hakimiyyətlərinə, bələdiyyələrə ayırdığı pullar, bəs o bələdiyyələrin mənzillərdən yığdığı vergi pullar, o pullardan eləyin. Cəmaat pul vermir, hüquq müstəvisində həll eləyin bu məsələni. Əgər o insanların kupçası yoxdursa, əlbəttə ki, zibil pulu verməyəcək də. Ona görə də birinci kupçalaşdırmaq lazımdır, çıxarışlar vermək lazımdır cəmaata ki, o qanunu formada, qanun əsasında zibil pulu da versin. Vergi pulu da versin bələdiyyələrə, ev vergisindən gedir söhbət. Yəni, bu uşaq başı qatmaqdır. 200 nəfərdən 5 nəfər zibil pulu verib deyə, 195 nəfər verməyib deyə təmizləmirik. Onda şəhərimiz, küçəmiz, ölkəmiz zibil gününə qalmalıdır. Bu səbəb deyil. Gedin işinizlə məşğul olun. Gedin o sizə tapşırılan iş var, etimad olunan. Onu layiqincə yerinə yetirin. O küçələri antisanitar vəziyyət basmamalıdır. 2023-cü ildir. Əziz sakinlər, gördünüz ki, gəlib yığışdırmırlar. Siz onu yandıra da bilərsiniz də. Yandırın, 2 gündən bir, 3 gündən bir. Gördünüz ki, toplaşıb yandırın. Qoyun tüstüsü geçsin, aidiyyəti qurumlara çıxsın. Bəlkə ondan sonra bir hərəkətə keçərlər. Yandırmaq dərsində biraz təhlükəlidir. Qonşuda ev zat yanar, nə bilim, nəsə bir fəsad olar, işıq dirəkləri zat var. Yəni, ən salamatı odur ki, o aidiyyəti qurum gəlib o zibili təmizləməlidir. Vəssalam. Piyabırçılıq deyilsin. Təmizləmirsə, o zaman nə etməlidir? Bax, bu sakinlər. Həmin o sakinlər nə etməlidir? Həmin o aidiyyəti qurum var, ha? Bələdiyyəmi, icramı, mənzil istismar komitəsimi. Onu verin məhkəməyə. Onu verin məhkəməyə ən yüksək səviyyədə, ən ali səviyyədə cəzalandırılsın həmin məsul şəxs və həmin məsul qurum. Vəssalam. Çünki onlara kifayət qədər vəsait ayrılır. Çıxıb buradan ağıl danışmaq lazım deyil. 5 nəfər zibil pulu verdi, ona görə təmizləmirik. Bəli. Təşəkkür.